Azərbaycana... Azərbaycana yeni siyasi konfigurasiya lazımdır. Köhnə siyasətçilər artıq Azərbaycan üçün cazibəli deyil. Yeni siyasətçilər və yeni təşkilatlar lazımdır. Bu sözləri Kanal 13 açıqlamasında siyasətçi Azər Qasımlı bildirib. O, əlavə edib ki, Azərbaycanın siyasi arenasında yeniliklər lazımdır. Və o, bu yenilikləri Z nəslinin 3-5 il ərzində həyata keçirəcəyini qeyd edib. Ətraflı müsahibəni izləyək. Azərbaycana yeni konfigurasiya lazım, həqiqətən. Yeni siyasi konfigurasiya lazım. Çünki Azərbaycan cəmiyyəti üçün köhnə siyasətçilər, köhnə daha əvvəlki, yaxud indiki siyasətçilər, xüsusən də 90-cı ilin siyasətçiləri və yaxud 2000-in əvvəlin siyasətçiləri, siyasi təşkilatları cazibəli gəlmir. Onların çoxsunun artıq cazibəsi qalmır Azərbaycan cəmiyyətində. Bunun iki dənə əsas səbəbi var. Birinci səbəbi ondan ibarətdir ki, həm bu təşkilatların ciddi səhvləri olub, mən indi uzun-uzadı danışa bilərəm bu səhvlərlə bağlı, həm 98-ci ildə, indi mən 92-93-ü demirəm, amma 98-ci ildə həmin o prezident seçkiləri dönəmində səhvləri, 2000-ci ildə parlament seçkilərindəki səhvləri, 2003-cü ildə prezident seçkilərindəki davranışları, 2005-ci ildə parlament seçkilərində səhvləri və s. və ilaxə. Bax, bütün bunlar hamısı ona gətirib ki, onlar cazibələrini itirib böyük səviyyədə. İkinci səbəb də ondan ibarətdir ki, bu son 30 il ərzində Azərbaycanda artıq yeni bir nəsil formalaşdı. Və mən hesab edirəm ki, Azərbaycanda bundan sonraki siyasi prosesləri məhz o hamının bildiyi və yaxud ədəbiyyatdan son illər deyildiyi kimi Z nəsli həyata keçirəcək. Yəni, bu proseslərin əsas lokomotivi məhz, yəni siyasi proseslərdən söhbət gedir, məhz Z nəsli olacaq. Onun yanında da qismən Y nəsli olacaq. Yəni, söhbət 80-ci, daha doğrusu 90-cı, qismən 80-ci, yəni 80-in sonları, amma daha çox 90-cı və 2000-ci illərdə anadan olan və daha çox təbii ki 2000-ci ildə o 2000-in əvvəlində anadan olan şəxslərdən söhbətdir. Mən demirəm indi lider məhz onların arasından çıxacaq. Hələ də ola bilər, olmaya da bilər, amma əsas kütlə olaraq, əsas o trend olaraq və yaxud proseslərin, siyasi proseslərin əsas lokomotivi olaraq mən məhz onları görürəm. Və məsələ burasındadır ki, həmin o köhnə təşkilatlar, 90-cı illərdə və yaxud 2000-in əvvəlində yaranan təşkilatlar və onların siyasi liderləri bu yeni nəsil üçün cazibəli deyillər. Bax, məsələ budur. Və mən yenə deyirəm, mən tam nəzər hesab edirəm ki, Azərbaycan cəmiyyəti yeni təşkilatlara və yeni siyasətçilərə sadəcə hamilədir. Yəni, bu belə deyək də, yeni konfigurasiya olmalıdır, bu olacaq. Yəni, bu mənim belə deyək də, politoloji olaraq, nəzəri olaraq düşüncəm bundan ibarətdir və ölkədəki vəziyyəti də görürəm, analiz edirəm və hesab edirəm ki, yəni bu prosesləri biraz gözləmən olacaq. Nə ki, qaldı məsələnin praktiki tərəfinə. Praktiki tərəfi odur ki, bax, siz varsınız, mən varam, yəni Zahid bəy, mən sizə deyirəm, Rüfət bəy var, digər, məsələn, yəni siyasi fəaliyyətdə ola biləcək perspektivli gənclər və yaxud cavanlar var ki, onlar, məsələn, siyasətə gələ bilərlər, yeni təşkilatların ilk daşlarını ata bilərlər. Yəni, bu təbii ki, bizlərdən asılı olacaq. Mən sadəcə bizim üçümüzü deyim də, mən ümumən götürəm də məsələni. Anladım. Hə, yəni ki, praktiki hərəkət etmək lazımdır. Yəni, nəzəriyyə öz yerində, amma praktiki tərəfi də ondan ibarətdir ki, əgər yeni siyasətçilər, bax, günü bugündən, yəni yaxud sabahdan hansı addımlar atmağa başlayacaqlarsa, yeni təşkilatlar yaratmağa başlayacaqlarsa, bu yönde bir fəaliyyət olacaqsa, təbii ki, bayaq dediyim nəzəri o hissəni yaxınlaşdıracaqlar. Bu daha tez olacaq. Bu onsuz da bu şəkildə olacaq. Mən başqa cür görmürəm açıqı. Amma bunu yaxınlaşdırmaq olar, bunu uzaqlaşdırmaq da olar. Bu daha gec də olar. Amma mən düşünürəm ki, yaxın perspektivdə, yaxın
bir 3 il, maksimum 5 il ərzində bu baş verəcək. Və mən açığı gözləyirəm ki, gözləntim ondan ibarətdir ki, yaxın bu dediyim, yaxın bu perspektivdə 3-5 il ərzində Azərbaycanda biz həm yeni siyasətçiləri görəcəyik meydanda, həm də yeni təşkilatları, yeni partiyaları görəcəyik. Mən belə xarakterizə edərdim həmçinin bax vəziyyətini. Və sizin sualınıza da məhz bu cür cavab verirəm ki, çıxış yolunu mən bunu görəm. Yeni simalarda, yeni siyasətçilərdə, yeni təşkilatlarda, yeni siyasi partiyalarda.